Mən bir şey deyim ki, burada əslində qadın-kişi birliyi maşın arxasında olur. Kənarda hər şey tam başqa cürədir. Qadın-kişi birliyi söhbəti yoxdur. Sadəcə olaraq bu cür sərf edir qadınlara ki, ilk addımı ataraq burada bir çıxış yolu kimi. Yəni, biz gündə bir nəfəri seçməsək belə, veriliş onsuz daha maraqlı axarına gedər, kiminsə şəkili say çoxluğu ilə atılacaq. Amma belə olmur burada. Ha, belə olmur. Hamı bilir, gecədən səhərə hər şey... Mən də bir söz demişəm ki, mən qadına qarşı... Adam var ki, bir neçə qrupdadır. Elə adamlar var burada. Bu iki tirəli yox, üç tirəli, dörd tirəli oynayanlar var. Bayaq, bir konkret ad çəkmə. Bax, bu ünvansız ittihamlar nə qədər olar? Axı, sən, Ülviyə, səni mən illər bəri tanıdım. Sən konkret adamsan, düzün deyən adamsan. Nə lazımdır bu, ümumiyyətlə? Burada elələri var. Hə, mən də elə deyə bilərəm ki, burada elələri var ki, 72 də oyda oynayır. Fərqi nədir? Yəni, ünvanlı açıqlanmırsa... Faktiki gördüyünüz kimi, bizdə, cəmiyyətdə və indicə burada da elə də oldu. Düz danışan xanım ya dəlidir, ya həyasız. Hazırda mən ikisindən birini adına almışam. İkisindən birini almışam artıq. İndicə gördünüz, mən bir kəlmə deməyimlə xanımlar belə mənə qarşı çıxdı. Yəni o qədər düz söz bəzən hər kəsi narahat eləyir. Ona görə qoy tamaşaçı özü görür. Qoy baxsın, alınmasa bir-iki günə mən özüm hamının bir-bir adını çəkərəm. Tək.